Deməli, o cür dağılırlar da camaatın başını qatırlar. Bəli, yəni bu millət, Azərbaycanda yaşayan xalqlar, istər talışlar, istər özünə türk deyən, tat deyən, indi azərbaycanlı deyən bu toplum, bu bizim xalq nə qədər olsa biz bir-birimizdə çox yaxınıq. Kimliyinə asılı olmayaraq, hansı dildə danışdığından asılı olmayaraq. Ona ki, biz son 100 ildə bir yerdə yaşamışıq. Mən elə demirəm, Talış xanlığı vaxtı nə qədər də olsa, biz ayrı da olsaq, yenə də bizim əlaqəmiz olub. Bu millət, bu xalqlar müalicəyə İrana gedir. İndi bu pandemiya ilə əlaqədar yollar biraz bağlıdır. Aydın məsələdir, indi artıq başlayıblar getməyə. Müalicəyə İrana gedir. Və İran bir də ki, bizim Azərbaycan tərəfi üçün vizada tətbiq eləmir. Yəni, viza sistemi. Və pul qazanmağa, dolanmağa isə Rusiyaya gəlir. Bax, bu iki dənə dövlət, amma bütün buna baxmayaraq, bunlar səhərdən axşamazan, bilirsiniz də bu təbliğat maşınını, o düşmən qüvvələr ki var, İrana qarşı iyrənc, yalan, son zamanlar o bir xanım gə orada nə bilim, ona nə bilim, təcavüz edirlər, qəstən, belə-belə şeylər yayırlar və Rusiyaya qarşı Rusiyanı düşmən, işğalçı adlandırırlar, hansı ki bu Azərbaycan İran torpağı olduğu halda Rusiya ilə İran müharibəsində bu Rusiyanın torpağıdır da indi belə baxanda. Bunlara verib bunu, bunlar da indi bax çörəyi Rusiyadan qazanırlar, müalicəni də İrandan alırlar. İran da söylər, demək Rusiyanı da söylər, ən pis söyüşlərlə. Ən pisi də odur ki, mənim sözümün məğzi ondadır. Bizim bəzi talışlarımız bilmirəm nəyin müqabilindədir bunlar. Bunlar ya bilərəkdəndir, ya bunlar manqurtlaşıblar. Amma fakt talışlarda baxıram ki, bunlar da öz bu sosial şəbəkələrdə, nə bilim, cürbəcür yerlərdə Rusiyaya qarşı və İrana qarşı olmazın hədyanlar, təhqirlər yağdırırlar. Və bununla bu düşmən, yəni bir güllə ilə iki quşu vurmaq istəyir. Həm talışları İranın və Rusiyanın gözündən salmaq istəyir, görür ki, həm də ki, bu cür Azərbaycanda anti-Rusiya, anti-İran təbliğatını gücləndirir. İstərdim ki, bu barada da öz fikirlərinizi bildirəsiniz, suallar çoxdur. Çox yaxşıdır ki, bu 30 ildə bir xeyli talış Rusiyaya köçdü, təqribən 300 min, indi daha da çoxdur. Və Rusiyada, Rusiya qanunlarının imkan verdiyi çərçivədə öz siyasi fəaliyyətlərini davam etdirməklə öz milli mənsubiyyətini, milli adət-ənənələrini qoruyub saxlaya bildilər. Öz milli təfəkkürünü qoruyub saxlaya bildilər. Heç də təsadüfi deyil ki, Azərbaycanda bu 30 ildə nə qədər pan-türkist siyasəti gedib, Azərbaycanın heç bir kütləvi informasiya vasitəsində talış dilinə, ümumiyyətlə talış sözünə qadağa qoyulub, Azərbaycanın məktəblərində, talışıstanda. Belə, indi mən talışıstan dedim, böyük bir qıcıq yaradacaq, mən məqsədli şəkildə talışıstan deyirəm. Çünki bir dənə məsəl var, bu haşıya çıxım, deyir, clean выбивает clean. Bəli, pazı-pazdan çıxardırlar. Pazı-pazdan. Mən də ona görə deyirəm. Rusiyada 300 min talış öz milli özünü dərk etməni saxladı. Nəinki Azərbaycandakı o qalan, deyək, məsələn, 1 milyon 500 min. Niyə? Çünki Azərbaycanda buna şərait yoxdur. Azərbaycan dövləti etnosid siyasəti aparır. Məktəblərdə tam pan-türkist təbliğatı gedir. Məktəblərdə heç olmasa bircə saat talış dində dərs keçməyə qoymurlar, baxmayaraq ki, qanun, bu cədvəldə var, baxmayaraq ki, Avropaya daxilat edir ki, hesabat verir ki, talışlara hər cür mədəni imkan şəraiti biz yaratmışıq, bu yalandır. Belə olan vəziyyətdə Rusiyada talışlar ki, bu öz imkanlardan istifadə edərək Azərbaycanın bu etnosid siyasətindən qurtuldular. Məsələn ki, mən talışlarda olanda belə şeyə fikir verərdim. Rusiyadan gələnlər, məsələn, bir toy məclisi olanda Rusiyadan gələnlər, məclis tanımır, deyirlər ki, Rusiyadan gəlib. Gördün ki, o talış mahnısı sifariş verirdi. Talış dilində mikrofonu görüb, talış dilində çıxış edirdi, danışırdı. Amma
həmin toy məclisində əgər Rusiyadan gələn yox idisə, bircə nəfər də olsun orada Talış dilində danışan tapılmırdı və Talış dilində mahnı sifariş edən olmurdu. Mən özüm buna şahidəm. Bu onu göstərir ki, yəni bu dövlətin apardığı siyasətin çox böyük, yəni Talışın milli özünə, dərkinə çox böyük ziyanı var. Yəni dövlət nə istəyir onu eləyir. Dövlətin əlində küllü miqdarda, yəni indiki texniki imkanlar çoxdur da, kütləvi informasiya vasitələri, televiziya və s. bunları deyirəm, həm də əsasən ümumi təhsil məktəbləri. Ümumi təhsil məktəblərinin çox böyük gücü var. Bax, keçən əsrin 30-cu illərinə qədər ümumi təhsil məktəbləri yox idi və Azərbaycanda və dünyanın bütün digər ölkələrində hər bir xalq öz dilini, öz mənliyini saxlayırdı, öz folklorunu saxlayırdı. Amma elə ki bu imkanlar yarandı və indi hamı deyir, deyir dünyada nə bilim 6000 dil var. Yaxın gələcəkdə onlar 300-400 dil qalacaq. Hamısı aradan çıxacaq. İndi bu Talış, bu Azərbaycanda yaşayan xalqların dilləri də Talış dili əl cümlə Azərbaycan dövlətinin məqsədidir ki, aradan çıxsın. Amma Rusiya faktoru var. Rusiya deyəndə Rusiyada yaşayan Talışların faktoru var. Çünki Rusiya azad dövlətdir. Rusiya öz xalqlarına bərabər şərait yaradıb. Rusiyada 21 muxtariyyət var. Muxtariyyət də demək olmaz yox. 21 xalqın öz dövlətçiliyi var. Orada muxtar Çeçenistan Respublikasıdır. Muxtar Respublika demirlər ki. Yəni o subyekt federasiyadır. O biri digər xalqlar, məsələn, Rusiyadan 100-dən çox xalq yaşayır, əzəli xalq. Onları da bu dövlətçilik olan xalqlarla bərabər status verməkdən ötəri milli mədəni muxtariyyət haqqında qanun qəbul olunub 96-cı ildə və digər xalqlar da həmin o qanundan istifadə eləyərək öz milli yəni mədəniyyətlərini inkişaf etdirmək imkanına dövlət özü o imkanı verir və çox yaxşıdır ki, Talışlar da bundan istifadə edərək qabağa gedirlər və öz milli özünü dərki və öz milli mədəniyyətini qorumaq imkanından çox bacarıqla istifadə edirlər. Bu amil Azərbaycan dövlətinin siyasətinə kəskin ziddir və Azərbaycanda Azərbaycanı idarə edən o hakim təbəqə var, onlara çox böyük mənfi təsir göstərir və onlar çox istəyirlər ki, Talışın bu özünə dərkini, Rusiyada özünə dərkini aradan aparsınlar və ona görə Rusiyada olan Talışlardan əlbəttə istifadə edirlər. Bir vaxt var idi, Rusiyada olan türklərdən istifadə edir, biz o sosial şəbəkələrdə görürdük. Sonra baxdılar, gördülər ki, yox, türklərin bu işə girməsi, Azərbaycan türklərinin. Talışlarda əks reaksiya doğurur. Talışlar daha da bir-birinə splatit, bir-birinə yaxınlaşdırır. Ona görə indi Talışlardan, bu son bir 5-6 ildə Talışlardan istifadə edirlər. Talışların bir qismini ələ alıblar və təbii ki, onlar da dövlətin, yəni Azərbaycan dövlətinin mənafiyinə siyasət aparırlar. Amma bunun da yəni xeyri olmayacaq. İnşallah biz öz dediklərimizə yəni məqsədimizə çatacaq və öz dediklərimizi ondan sonra Talış xalqına çatdıracaq və bizim işimiz daha da yaxşı gedəcək inşallah. İnşallah, əlbəttə ki, sadəcə olaraq buna biz bizim şəkkimiz də yoxdur, necə deyərlər. Sadəcə olaraq xalqa çatdırmaq üçün, bəzi insanları ayırtmaq üçün, yəni ayıq olun, sizdən istifadə edirlər. Sizi öz xalqınıza qarşı istifadə edirlər. Bu, ən bədbəxtçiliyi də, ən dəhşətlisi də budur. Savadlı Talışlardan, əli qələm tutan Talışlardan, sosial şəbəkədə yazan Talışlardan istifadə edirlər. Bu, çox pisdir.